Allah'tan səbir diləyirəm. Dedim qardaşım, Allah çox səbir versin. Bütün şəhidlərimizin məkanı cənnət, məqamları ucaq olsun. Mən də Murov Qartal ləqəbi ilə tanınmış Atəm Əliyevin anasıyam. Mən də iki evladım 44 günlük müharibəyə. İkisi də bir gündə yaralanıb. Biri şəhid oldu, biri yaralandı. Amma indi də o dala qayıtmadan qardaşının intiqamı uğrunda, Kəlbəcərdə hal-hazırda, o qarlı dərəli uçurumlu qayalarda qardaşının qisasını almaq niyyəti ilə orada hələ yaşayır. Vəzifəsini davam eləkdir. Bəli, mən evlatlarımı tək öz başına böyütmüşəm, atasız böyütmüşəm. Mənim üçün danışmaq çətindir, bəli. İndi də ürəyimə daş bağlayıb balamı yaşatmaq üçün onun patanı geri çıxıram. Allahdan bütün analarını səbir diləyirəm. Danışmaq çətindir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Orduda, o erməni qabağında duran bütün balalara Allah göz qüvvət versin. Düşman gülləsindən qorusun onları. İnşallah, inşallah. Bütün o erməni köçün kəsəndən sonra mən də özümə söz vermişəm ki, mən də saçıma rəh qoyub, əynimi yaxşı geyinmişəm, qara bağlamışam. Analar, Allah o günü bizə qismət eləsin. Sağ olun, var olun.